Valideynlərin ən çox buraxdığı səhv nədən ibarətdir? Yəni ev şəraitində ilkin müdaxilə zamanı, yəni hansı fəsadlara səbəb ola bilər? Valideynlərin ən çox buraxdığı səhv həkimə demədən antibiotik. Özlərinin antibiotik. Öz başlarına antibiotik başlayırlar. Çünki bizdə elə bir düşüncə var ki, antibiotiksiz mənim uşağım sağalmaz. Sağalmaz. Çox yanlış düşüncədir. Çünki antibiotik bakterial xəstəliklərin müalicəsində istifadə olunan dərman preparatıdır. Yəni biz virus infeksiyanında antibiotik istifadə etməməliyik. Siz antibiotik istifadə edib daha da uşağınızın immunitetini zəiflədə bilirsiniz və xəstəliyi daha ağır keçirdə bilər uşaqlarınız. Amma bu çox yayılmış bir müalicə üsuludur. Demək olar ki, hər kəsin yol verdiyi bir səhvdir. Bəli, Və hər dəfə də bizim verilişlərdə, yəni istər digər maarifləndirici verilişlərdə bu vurğulanır həkimlər tərəfindən ki, olmaz, antibiotikdən istifadə etmək yanlışdır. Amma yenə də yəni ilk müdaxilə olaraq antibiotik həkim təyinatı olmadan antibiotik istifadəsi yol verilməzdir. Yəni antibiotikin zərərləri də var və antibiotikin həmin xəstəliyə uşağınıza lazımsız göstəriş olmadan verdiyiniz antibiotik uşağınızın immun sisteminə də təsir göstərir.